Hamıya salam dostlar, xoş gördük sizləri. Dərsimizə davam edirik. Məntiq dərsində biz gəlib çatdıq, demək, məşhur hökmlərə çatmışdıq, bu barədə danışırdıq. Təkrar olaraq qeyd edək ki, bu 8 dənə keçəcəyimiz hökmlər sillogizmlərdə işlənən müxtəlif müqəddimələrin, yəni müqəddimələrdə istifadə olunan hökmlərdəndir ki, müqəddimələrdə bu hökmlərdən istifadə olunur və nəticələr əldə olunur. Yəni hökmlərin, müqəddimələrin maddəsi bunlardan ibarət olur və biz yəqin hökmlər barəsində danışdıq. Aksiom, yəni aksiomu da neçə ilə böldük, sonra gəldik zənni hökmlərdən, ikinci olaraq zənni hökmdən danışdıq. Sonra məşhur hökmləri və hələ də məşhur hökm bizim üçün davam edir. Ola bilsin ki, gələn dərsə qədər bu davam edəcək. Çünki məşhur hökmlərin deyiləsi orada çox sözləri var. Hələ ki, bir neçə dərs məşhur hökmləri keçdik. Keçən dəfə də keçdik, bugün də və gələn dəfə də, əgər yekunlaşdıra bilməsək, gələn dəfə də keçəcək. Məşhur hökmlərdə növbəti bir məsələ, demək, məşhur olan hökmlərin dedik ki, qismlərinə, başqa formatda olan qismlərinə gələcək. Əvvəldə dedik, məşhur hökmlər geniş mənada istifadə oluna bilir, dar mənada istifadə oluna bilir və məşhur hökmlər, xüsusi məşhur hökmlər var və yaxud da ümumi məşhur hökmlər var. Bunları qeyd etdik. Burada isə ümumi olaraq məşhur hökmlərə gəlirik. Başqa bir formatda bölgüsünü aparırıq. Məşhur hökm bölünür bir neçə hissəyə. Bugün biz iki dənəsini keçəcəyik. Birinci budur ki, bəzi məşhur hökmlər əl-vacibətul qəbuldur. Əl-vacibətul qəbul yəni nə deməkdir? Qəbul olması zəruridir. Yəni bunu qəbul etmək zəruri hesab olunur. Bir növ əvvəlki dediyimiz o bölgülərlə əlaqəsi var. Burada budur ki, yəni bunun qəbul olunması cəmiyyət içərisində, insanlar arasında, ictimaiyyətdə zəruri hesab olunur. İnsanlar arasında məşhurdur və zəruridir onu qəbul edirlər. Həqiqi qəziyyədir, yəni bu qəziyyənin bir həqiqəti var. Fəlsəfədə də belə bir şey var, nəfsul əmr. Nəfsul əmr yəni bizim dildə tərcümə etsək gerçəklik və yaxud da usul elmin dilindən desək, məsələn, subut məqamı və yaxud da lövh-i məhfuz, belə deyək. Lövh-i məhfuz yəni dini termində, Quran-ı Kərimdə gəlir, Allah yanında olan həqiqətlər, belə desək, qısa olaraq. Gerçəklik və Allahın bütün istəkləri, iradəsi, bütün gerçəkliklər, bizim bilmədiyimiz gerçəkliklər oradadır. Ola bilsin bir mövzu haqqında bizim aramızda fikir ayrılığı olsun, amma o fikir ayrılığın biri gerçəkdir ki, lövh-i məhfuzla uyğunlaşır və yaxud da nəfsul əmrlə uyğunlaşır. Fərq etmir, fəlsəfə dilində deyək, Quranın dilində deyək və yaxud da usul elmi dilində deyək. Yəni, bizim dildə desək, həqiqət, gerçəklik, bunun bir həqiqəti var. Bəzi qəziyyələr var ki, onun bir həqiqəti olmaya bilir. Bu isə əl-vacibətul qəbul, qəbul olması zəruridir, yəni qəbul olması zəruridir daha doğrusu. Bu həqiqi qəziyyədir. Yəni bu qəziyyə nəfs-i əmrdə, bu qəziyyənin nəfs-i əmrdə həqiqəti, gerçəkliyi vardır. Buna misal, əl-vacibətul qəbula olan misallar, məsələn, fitri qəziyyələr ki, keçdik və yaxud da ilkin prinsiplər, əslində bunlar da məşhurdur. Onu biz geniş mənada dedik ki, onlar da məşhur hökmlərdən sayılır və bu tərəfində bunlar əl-vacibətul qəbuldur. Bunları biz zəruri olaraq bu insanların içərisində məşhurdur və qəbul edirlər bunu insanlar. Fitri qəziyyələr kimi keçən dəfə bunu biz qeyd etmiş. Məsələn, 2 + 2 = 4 eləyir. Fitri qəziyyədə bu və bunun bir gerçəkliyi var. Heç bir zaman dəyişilə bilməz. Bu gerçəkliklə üst-üstə düşür. Və yaxud da məsələn, paradoks ilkin prinsiplərdəndir. Paradoks qeyri-mümkündür. Bunun bir həqiqəti var. Reallıqdır bu. Bu gerçəkliklə tamamilə üst-üstə düşür. Bunu da əlbəttə ki, bu qəziyyələri ağıl sahibləri qəbul edirlər. Yəni insanlar arasında ağıl sahibləri də insanlar, kimi ki ağlı, uqala deyərlər buna ərəbcə, yəni uqala, yəni ağıl sahibləri, ağıllı olan varlıqlar bunu qəbul edirlər ki, bəli, bütün hamı bilir ki, paradoks qeyri-mümkündür və yaxud da 2 + 2 = 4 edir və yaxud da deyək ki, məsələn,
20 100-ün 5də 1 hissəsidir məsələn və s. Digər başqa bir misallar da demək olar. Mən istəmirəm burada bunu çox uzadım. Çünki bunların bir həqiqəti var və bir həqiqəti gerçəkliyi olduğuna görə də ağıl sahibləri də bunu qəbul edir. Bunların məşhur olmasına səbəb nədir? Açıq olaraq, açıq-aşkar olan həqiqət olmasıdır. Bunlar açıq-aşkar olan bir həqiqətdir. Hamı belə deyək, aşkar olaraq bu həqiqəti anlayır. Paradoks qeyri-mümkündür. Aşkar olaraq bu cür məşhur olan hökmləri anlayır. Ona görə də bütün ağıl sahibləri bu qəziyyələri qəbul edirlər. Təbii ki, yenə qeyd etdik, bunlar ümumi məşhur hökmlər adlanırlar. Əvvəl dedik ki, bir mənada ümumi məşhur hökmlərdir, bir mənada da dar mənada məşhur hökmlər hesabı olunur. İkisini də böldük. Dar məşhur olan hökmlər qeyd etmişdik ki, orada məsələn ilkin prinsiplərə də aid ola bilir. Amma daha doğrusu çox üzr istəyirəm, geniş mənada məşhur olan hökmlər, mən ola bilsin dar dedim, geniş mənada olan məşhur hökmlərdir bunlar. Paradoks qeyri-mümkündür. Yəni geniş mənada olan məşhur hökmlərdir ki, məsələn ilkin prinsipə də aid olur. Yəni digər başqa bir şeylərə görə yox, elə digər başqa məşhurlar da olsa ilkin prinsipə də aiddir bu. Bir daha deyim, ola bilsin əvvəldə yerin səhv deyim. Bunlar paradoks qeyri-mümkündür və yaxud da fitri hökmlər. Bunlar hamısı geniş mənada olan məşhur hökmlər sayılır. Keçən böldük. Məşhur hökmlər geniş olan məşhur hökmlərə bölünür və dar olan məşhur hökmlər. Geniş olan nə idi? Geniş mənada məşhur olan hökmlər ilkin prinsiplərə də şamil ola bilir. Çünki genişdir, dairəsi genişdir, ona da aid olur. Baxmayaraq ki, ilkin prinsip başqa bir hökmlərdən hesab olunur, aksiyondan hesab olunur. Geniş götürəndə aksiyon da onun içərisində daxildir. Və ancaq dar mənada məşhur olan hökmlər dedik ki, o hökmlərdir ki, onlar başqa bir səbəbə görə deyil, yalnız cəmaatın arasında məşhur olduğuna görə qəbul edilir. Yəni bunun bir həqiqət kimi, paradoks kimi bir həqiqət var, ola bilsiniz belə olmasın. O cəhətdən bu tərəfdən biz gəlib deyirik ki, bu kimi hökmlər, bunlar ümumi məşhur hökmlərdən, daha doğrusu geniş məşhur olan hökmlərdən həm hesab olunur, həm də bu tərəfdə gəldik ümumi məşhur hökmlər dedik və xüsusi məşhur hökmlər. Ümumi məşhur hökmlər buyur ki, hamıya aiddir, hamı bunu qəbul edir, bu da hamı qəbul edir, paradoks hamı qəbul edir. Amma xüsusi olan məşhur hökmlər dedik ki, o məşhur hökmlərdir ki, onlarda demək, müəyyən bir dəstənin içərisində qəbul olunur. Məsələn, fəlsəfəçilərin, teoloqların arasında dedik ki, səbəblər silsiləsi qeyri-mümkündür, səbəblər sonsuzluğu qeyri-mümkündür. Bu, məsələn, ancaq onlara aid olur. Onlar bunu başa düşür. Hamı ola bilsin bunu başa düşməsin, cəmaat içərisində məşhur olmasın və bu xüsusi mənada olan məşhur hökm sayılacaq. Bu isə paradoks qeyri-mümkündür, əl-vacibətül qəbul kimi olan məşhur hökmlər, bunlar ümumi mənada məşhur hökmlərdir. Bəli. İkinci isə gəldik məşhur hökmün ikinci qismi budur ki, ərəbcə belə deyilir ki, ət-tədibatus səlahiyyə. Ət-tədibatus səlahiyyə, yəni ədəbləndirmək, necə deyirlər, ədəb mənasındadır. Səlahiyyət də aydındır. Yəni, burada səlahiyyəti var. Burada bir səlahiyyət var ki, bu məşhur hökmlərlə ədəblənir. Yəni, bir növ ədəbləndirmə insanlar arasında olur. Bu məşhur hökmün bir səlahiyyəti var ki, insanlar arasında bu məşhurlaşır bu hökm və insanlar bununla ədəblənir. Ədəblənmək deyəndə təbii ki, əxlaqi, sırf düz əxlaqi məsələ də gedəcək, o heç. Amma əxlaqi deyəndə bizim bu bildiyimiz fərdi əxlaq falan o məsələ getməsin. Burada nədir? Burada cəmiyyət nəzərdə tutulur. Bu kimi qəziyyələrdə, yəni ət-tədibatus səlahiyyə kimi olan qəziyyələrdə, bu kimi qəziyyələr məşhur olması ağıl sahiblərinin nəyinə görədir? Ağıl sahiblərinin nizamına görədir. Ağıl sahiblərinin nizam-intizam olmalıdır cəmiyyətdə. Cəmiyyətdə nizam-intizam olmalıdır deyə bu məşhur hökmlər cəmiyyətdə qəbul olunur. Cəmiyyət yəni necə qəbul olunur? Cəmiyyət bu məşhur hökmlərdən istifadə edir ki, cəmiyyətdə nizam-intizam bərpa olunsun. Bir növ cəmiyyətdən biz o məşhur hökmləri əldə edə bilirik. İctimai nizamın qorunması buna əsasən gerçəkləşir bu məşhur hökmlərin vasitəsinə. İndi deyəcək misal təbii ki, ictimaiyyətdə nizamı qorumaq tələb olunan bir iş olduğuna görə bunlar da olmalıdır. Bu kimi qəziyyələrin xülasə səbəbi, yəni bu kimi qəziyyələrin yaranma səbəbi nədir? Yaranma səbəbi bunların
ictimai nizamı sadəcə olaraq qorumaqdır. Burada ictimai nizam qorunur. Məsələn, misal üçün, buna misal deyək, ədalət yaxşı bir işdir, ədalətli olmaq yaxşıdır, amma zülm etmək pisdir. Bunu biz qəbul edirik. Ədalətli olmaq yaxşı işdir, zülm etmək pis bir işdir. Hamı bunu qəbul edir və bu ona görə burada ədəbləndirmək bununla keçir. Yəni ədəblənir ictimaiyyət, cəmiyyət ədalətlə, zülmün qarşısını kəsməklə, zülmün qarşısına mane olmaqla ədəblənir cəmiyyət. Burada ona görə də bu kimi məşhur hökmlər sırf cəmiyyətin ədəbləndirməsi üçündür. Cəmiyyət bunu məşhur olaraq qəbul edir, məşhur bir hökm kimi qəbul edir ki, bəli, ədalətli olmaq lazımdır, insanlara qarşı ədalətli olmaq lazımdır, zülm etmək olmaz. Artıq bu kimi hökmlər cəmiyyətdə məşhurlaşıb. Yəni, səbəbi ictimai intizamın qorunmasıdır burada. İntizamın qorunması üçün bu kimi, belə deyək, hökmlərdən istifadə olunur. Əgər ictimaiyyət, cəmiyyət olmasaydı, yəni ağıl sahibləri, ağıl olmasaydı belə desək, ağıl sahibləri də nə olacaqdı? Əgər cəmiyyət, ictimaiyyət olmasaydı, onda ağıl da deməli yoxdur. Cəmiyyət yoxdursa, ictimaiyyət yoxdursa, ağıl da yoxdur. Çünki ağıl cəmiyyətdən ibarətdir. Fərdin, İnsanın varlığı ağlı təşkil edir də. Yəni, ağıl deyəndə, yəni insan var. Ağıl var, yəni insan var. İndi fərz eləyək ki, cəmiyyət yoxdur, ictimaiyyət yoxdur, insan yoxdur. Əgər bu olmasaydı, o demək ki, ağıl yoxdur. Ağıl mövcud deyil. Və ağıl da mövcud olmasaydı, bu kimi qəziyyələr aradan gedərdi. Ədalət yaxşı işdir, artıq bu öz mənasını itirəcək. Zülm pis işdir, artıq bu öz mənasını itirəcək. Nəyə görə? Çünki cəmiyyət yoxdur. Bu cəmiyyətin ədəbləndirilməsi, ictimai nizam intizamı qorunması üçün idi bu kimi hökmlər. Artıq bu yoxdur. Bu olmadığına görə artıq bu aradan gedir. Bu məşhur hökmlər aradan gedir. Bu cəmiyyətin nizamı intizamı üçün məşhurlaşmışdı bu hökm. Yəni, xülasə, bunun mənşəyi, bu hökmlərin mənşəsi ictimai nizamı qorumaqdır. Əgər ictimai nizam olmasaydı, demək, bu qəziyyə ehtiyac duyulmazdı. Amma burada bəzi, mən istəyirəm alimlərin adını da çəkim, Şeyx Rıza Müzəffər, Cənab Rıza Müzəffər kimi məşhur kitab var, Əl-Məntiq ərəbcə. Əl-Məntiq kitabı orada, onun məşhur kitabıdır, tədris olunur hövzələrdə. Orada gətirir bu qeydi, vurğulayır ki, bu kimi məşhur hökmlərin səbəbi, mənşəsi ictimaiyyətdir. Yəni, ictimaiyyət, cəmiyyət insan olmasaydı, bu hökmlərə ehtiyac duyulmazdı. Bu hökmlərin yaxşı, pis olması, ədalətin yaxşı iş olması, zülmün pis iş olması artıq bu öz mənasını itirəcəkdir. Cəmiyyət buna səbəb olur. Belə formada gətirir. Amma müasir mütəfəkkir alimlərdən olan Kamal Heydəri belə bir irad gətirir. Demək olar, irad gətirir, bəli. Və demək olar ki, bu fikrə qarşıdır ki, əgər cəmiyyət olmasaydı, ictimaiyyət olmasaydı, ədalət yaxşıdır və ya da zülm pisdir, bu öz mənasını itirəcək ki, deyir, bu heç də belə bir şey deyil. Çünki Quran ayəsi var. Quran ayəsində qeyd olunur ki, demək, Füssilat surəsinin 46-cı ayəsində Allah Teala buyurur ki, "Mən amilə salihan fəlinəfsihi, mən amilə salihan fəlinəfsihi, və mən əsaə fəaleykə, və mə rabbuka bizəllamin lil'abid." Quran buyurur ki, yaxşı iş görənin, o işin xeyri onun özünə aiddir. Və kim pis iş görərsə, pislik edənin də zərəri yenə də onun özünə aid olacaq. Yəni, pis iş görsən, sənin özvədir. Özvə görə pis iş görürsən, yaxşı iş görsən, özvə görə yaxşı iş görürsən, sənin leyhivədir. Amma pis iş görsən, zərərdir, o sənin əleyhivə olacaq. Yəni, nə edirsən, özvə edirsən. Sonra buyurur ki, sənin Rəbbin bəndələrə zülm edən deyildir. Heç zaman burada Allah bəndələrə
zülm etməz. Sənin Rəbbin bəndələrə zülm edən deyildir. Belə gətirilir. Qeyd edilir ki, bu ayə nəyə görə gətirilir? Deyir ki, bu ayə Kəmal Heydəri qeyd edir ki, bu ayə açıq-aşkar zülm etməməyimizə bizi çağırır. Bizə deyir ki, zülm etməyək. Niyə zülm etməyək? Çünki burada deyəndə ki, əgər pis iş görsən, sən onu özvə eləyirsən, özvə zərər edirsən, özvə qayıdır o pis iş. Nəyə görə bunu deyir ki, pis iş görmə? Çünki pis işin özü pisdir. Zülm etmə, zülm, düzdür? Zülm niyə etmə ki? Niyə bizi zülmdən çəkin? Çünki zülm özü pis bir işdir. Zatən zülmdə pislik var. Ədalətli olmamıza bizi dəvət edir. Deyir ki, ədalətli olun. Niyə? Çünki ədalət özü ilə yaxşı bir işdir. Yəni, zatən yaxşı bir işdir. Yəni, burada, bu ayədə bu anlaşılır ki, yaxşı və pis, bu anlayışlar, yaxşı və pis anlayışları işin zatıdır, işin özüdür. Bir işin zatı yaxşı və pis ola bilir. Nəinki kimsə gəlir, cəmiyyət olur, insan olur və buna görə də artıq yaxşı və pis iş onlara görə təyin olunur. Təyin oluna bilər. Yaxşı və pis iş təyin oluna bilər onlar üçün. Amma yenə də o iş, onun işin yaxşı və pis olması o işin zatına görədir, işin özünə görədir. Nəyə ki, qıraqdan kimsə gəlib təyin edir. Məsələn, tutaq ki, fərz eləyək, adam öldürmək cəmiyyətdə problem yaradır, intizamı pozur deyə pis işdir. Və yaxud da kiməsə kömək etmək, bu cəmiyyətdə intizamı qoruyur deyə, bu iş cəmiyyətdə intizamın qorunmasına səbəb olur deyə yaxşı bu işdir. Ədalətli olmaq, cəmiyyətin intizamı var deyə, bu olmalıdır deyə pis, yaxşı işdir ədalətli olmaq. Xeyr, təbii ki, zatən bu işin özü yaxşı və pisdir. Ədalətli olmaq zatən yaxşı bir şeydir. Adam öldürmək zatən pis iş olduğuna görə Allah onu məsələn qadağan eləyir. İntizamın pozulmasına görə yox təkcə. Var ya, yenə də bu inkar olunmur. Intizamı burada konkret biz inkar edə bilmərik. Bu öz yerində, öz olmalıdır. Bunu yəni inkar etmək məqsədimiz yoxdur. Amma məsələ burasındadır ki, nəyisə pis, nəyisə yaxşı olmağı sırf intizam təyin etmir onu. Cəmiyyətin nizamı təyin etmir. O işin özü zatən pisdirsə, pis iş bəli nizama xələl gətirə bilər. Yaxşı işdirsə nizama kömək edə bilər, nizamın bərpasına kömək edə bilər. Zatən o işin yaxşılığı və pisi var. Bilmirəm, fikrimi ifadə edə bilirəm, yoxsa yox. Məsələn, bir dənə bir şey deyək. Fərz edək ki, bir dənə bir işdir. Tutaq ki, məsələn, adam öldürmək. Əgər cəmiyyət olmasaydı, məsələn, bu fərzdir, belə bir misal deyək də, cəmiyyət olmasaydı, təkcə sənin ağlın olsaydı, fərz edək ki, cəmiyyət yoxdur, bir dənə sənin ağlındır. Ağılla dərk edə bilirsən. Sual, ağılla dərk edəndə ki, adam öldürmək heç bir cəmiyyət olmadan, sən deyə bilərsən ki, məsələn, hansısa bir pis işi, lap adamı öldürmək olmasın, hansısa bir pis işi, özünüz təsəvvür edin də, cəmiyyət olmadan ona hökm edə bilərsən ki, o pis işdir. Bəli, məsələn, deyir, rahatsızlıqla biz hökm edə bilərik. Ağlımızla, bu rahatsızlıqla cəmiyyət olmadan hökm edir ki, bu pis bir işdir. Sırf cəmiyyətə bağlanmır. Sırf cəmiyyətin olub olmaması məsələsi deyil. Elə zatən bu işin özü pis bir işdir. İndi adam öldürmək kimi olsun, nə biləm kiməsə ədalət. Özünüz, yəni onu təyin eləmək istəmirəm. Çox burada dərinliyə gedim. Özünüz təyin eləyin. Bir dənə bir pis işi, hansı ki pis iş kimi tanıyırsınız. Cəmiyyət olmadan fikirləşin ki, ağlınız təkcə olsaydı, cəmiyyətsiz məsələn düşünsəydi, onun pis olmasını yenə də hökm eləyə bilərdi. Təbii ki, hökm eləyə bilərdi deyilir. İndi təbii ki, başqa bir iradlar da bunun əleyhinə ola bilər. Məsələn, tutaq ki, əleyhinə belə iradlar oluna bilər ki, zatən sən o işin pis olub olmaması yenə də cəmiyyətin varlığından təyin edirsən. Necə? Sən ki, deyirsən ki, məsələn, tək sənin ağlın var, cəmiyyət yoxdur. İndi düşünürsən ki, adam öldürmək pis işdir yoxsa yox. Axı sən adam öldürməkdən söhbət etdin. Sən yenə burada cəmiyyəti qarışdırdın. Niyə adam öldürmək pisdir? O da bir nəfərdir. Öldürsən, ona zülm edirsən. Yəni cəmiyyətə artıq bunu cəmiyyət var. Burada kimsə var. İkinci bir tərəf məsələn ola bilsin var. Məsələn, belə misal olaraq deyirəm, belə bir ola bilsin irad oluna bilər. Amma bu birislər də yox. Deyə bilər ki, xeyr, bu hissdə məsələn
düzgün bir irad deyil. Burada heç cəmiyyət falan təsəvvür eləmirəm. Sadəcə olaraq bir insanı öldürmək olan işin ki, mən buna zülm edirəm. Bu yaxşı yoxsa pisdir. Nizamı düşünmürəm. Mən düşünmürəm ki, nizam, intizam olacaq, olmayacaq. Bunu düşünmədən deyirəm. Və görürəm ki, pis işdir. Yəni belə belə də məsələn əksinə deyə bilərlər. Hərəsində bir sözün deyə bilər. Tutaq ki, indi bir dənə də uzatmaq olmasın. Bir də o birisi də deyə bilər ki, kim ki nizam, intizamla məsələn qəbul eləyir, o da başqa bir irad eləyə bilər ki, burada məsələn öldürmək deyəndə, onu öldürmək deyəndə yenə cəmiyyətə qayıdır və s. və laxır mən də istəmirəm bunu uzadım. İndi hərəsi bir-birinə iradlar edə bilərlər. Xülasə budur ki, bir alim məsələn tutaq ki, dedik, Cənab Rıza Müzəffər belə deyir, amma müasir mütəfəkkir Kamal Heydəri isə bunun əksinə deyir ki, xeyr, zatən bir işin pis və yaxşı olması bilinir. Cəmiyyət, ictimaiyyət olması belə yenə də o iş pis və yaxud da yaxşıdır. Deməli, bu kimi qəziyyələrin bir həqiqəti yoxdur. Əksinə, bunlar ağıllara bağlıdır. Cəmiyyət var, ağıl da olduğuna görə, demək, cəmiyyət varsa, ağıl varsa, demək, onun yaxşı, pis iş olması artıq ağıl vasitəsilə təyin olur. Ağıl deyir ki, bunu öldürsən, buna zülmdür və cəmiyyətin problem, nizamına problem gətirə bilər və s. Cinayətin, məsələn, qarşısı, cinayətə insanlar, yəni cinayət çoxala bilər bunun vasitəsilə, təsir eləyə bilər insanlara və s. Yəni, insan növünü qorumaq üçündür bu kimi qəziyyələr. Cəmiyyəti qorumaq olmasaydı bu qəziyyələr məna tapmazdı, belə deyirlər. Bu qəziyyələr məna tapmazdı. Təbii ki, yenə deyirəm, doğrudan da məna tapmazdı belə baxanda. Çünki cəmiyyət yoxdur, ədalət kimə ədalətdir olum, kimə məsələn zülm eləyim. Bu cəmiyyətlə o mənada formalaşır. Biz sadəcə olaraq yaxşı və pis iş olub olmamasını təyin edirik ki, cəmiyyətlə təyin olunur, yoxsa biz onu əslində o münaqişələri qeyd etdik. Burada əlbəttə gerçəkləşmək üçün cəmiyyət olmalıdır. Bu da dostlar, demək, bura qədər biz gəldik. İkinci olan məşhur hökmlər dedik. Ət-tədibatus səlahiyyə, bunu da qeyd etdik. Misal dedik, ədalət, zülm. Ədalət yaxşı işdir, zülm pis işdir. Bura qədər bunu yekunlaşdırdı. Sonra keçəcək başqa bir, bizim başqa bir bəhsimiz olacaq. Məşhur hökmlər davam eləyəcək. Amma burada bir məsələni qeyd etmək istəyirik. Burada ağıldan söhbət getdi. Ağılın formalarından danışmaq istəyirik. Ümumiyyətlə, ağıl hansı formalarda ola bilər? Yəqin ki, eşitmişsiniz. Nəzəri ağıl və əməli ağıl və yaxud da praktiki ağıl da məsələn demək olar. Nəzəri ağıl nədir, praktiki ağıl nədir? Çünki buna görə bəhs edirik ki, gələcək növbət dərsdə bu barədə biraz fikir münaqişəsi var ki, yaxşı işin yaxşı olmasına ağıl dərk eləyir, pis işin pis olmasına ağıl dərk edir, yoxsa yox. Burada bəzi məzhəblər arasında fikir ayrılığı var ki, bəzilər deyirlər ki, yox, ağıl onu dərk eləmir. Din gəlir, məsələn, bunun yaxşı olmasını qeyd eləyir. Nəinki ağıl onu gəlir, təyin edir. Ona görə burada ağıl barəsində keçsək ki, gələn dəfə ki, mövzuya giriş kimi bunu keçməliyik. Nəzərə ağıl deyəndə və əməli ağıl deyəndə nə nəzərdə tutulur? Əməli ağıl budur ki, birinci yerə əməli ağıl. Məsələn, əgər ağıl bir nəsnəni, bir şeyi yaxşı olmasını, yəni o işin edilməsini, o işin əməl edilməsini yaxşılığına hökm edirsə, yaxud da pis olmasına, o işi yerinə yetirməyin pis olmasına hökm edirsə, buna əməli ağıl deyilir. Mən filan kəsi öldürmək istəyirəm, bu işi etmək istəyirəm, bu işin edilməsinə və yaxud edilməməsinə deyək. Adam öldürməyin edilməsinə, yoxsa edilməməsinə fərq eləmir. Məsələn, edilməməsinə, bu işin edilməməsinə ağıl hökm eləyirsə, demək bu əməli ağıl sayılacaq. Çünki bu əmələ aid olur birbaşa bu. Və yaxud da ədalətli ol, kimisə məhəbbət bəslə, bu kimi şeylərin ağıl edilməsinə
kiməsə hörmət etmək və s. və axır kiməsə kömək etmək, maddi məsələn durumunda çətin yolunda kömək etmək. Ağıl bunun edilməsini yaxşı olaraq hökm edirsə, ağıl yəni deyirsə daha doğrusu bunu et, daha doğrusu ağıl deyirsə bunu et, deməli bu yaxşı işdir. Hələ biz burada dostlar yaxşı və pisi ayırt etmirik. Ya diqqət eləyin, hələ biz yaxşı və pisi demirik. Nə zaman yaxşı və pis meydana gələcək? Nə zaman? Mən bu işi etmək istəyirəm. İndi gör ağıl nə deyir? Ağıl deyirsə bu işi etmək yaxşıdır. Deməli bu əməli olan ağıldır. Və yaxud da bu işi etməmək, daha doğrusu bu işi etmək pisdir. Bu da artıq olacaq əməli ağıl, çünki əmələ aid olan bir şeydir. Yəni burada edib etməmək məsələsi var və edib etməməkdə iki cür ola bilər. Yaxşıya etmək yaxşıdır, etmək pisdir. Biri məsələn tutaq ki, zülm və ədalət misalı kimi. Hər ikisi də əmələ yönəldiyinə görə buna deyərlər əməli ağıl. Sonra gəldik nəzəri ağıla. Nəzəri ağıl nədir? Nəzər ağılda artıq burada əməldən söhbət getmir. Nəzəri bir şeydir. Burada əməli bir şey yoxdur. Məsələn, əgər ağıl bir şeyin, indi burada yaxşı edilməsinə, edilməməsinə əməldə deyil. Burada nə deyək? Ağıl bir şeyin bilinməsinə yaxşı hökm edirsə və yaxud da belə deyək, bilinməsinə zəruri olan hökm edirsə, məsələn necə? Tutaq ki, tam öz hissəsindən böyükdür kimi bu qəziyyə. Ağıl nə deyir? Ağıl deyir ki, bu bilinməlidir. Tam öz hissəsindən böyükdür olan qəziyyəsi mütləq olaraq insanlar bunu bilməlidir. Ağıl yəni hökm edir ki, bu tamın öz hissəsindən böyük olmasını insanlar bilməlidir. Hamıya bu çatmalıdır və ya necə deyim, hamı bunu qəbul etməlidir. Və burada ağıl bunun bilinməsinə yaxşı olan bilinməsinə hökm eləyir və bilinməsinin yaxşı olmasına, yaxşı ki biz bunu bilək, zəruridir ki biz bunu bilək, hökm eləyir. Bu nəzəri ağıl sayılır artıq. Çünki burada bunun əməllə heç bir əlaqəsi yoxdur. Bu da dostlar ağlın iki hissələri, nəzəri ağıl və əməli ağıl. Burada bir sual yanar. O sual da bundan ibarətdir ki, belə çıxır insanın ağlı iki hissəyə bölünür. Yəni insanın iki dənə ağlı var. İki dənə ağıldan ibarətdir. Əməli ağıl və nəzəri ağıl. Yox, xeyr, bu belə deyil. Vicdanən biz zaten bilirik ki, vicdanımız deyir ki, insanın ağlı bir dənədir. Hər bir insan bir dənə ağlı var. Artıq ağıl birdir, vahid bir şeydir, bölünmür ağıl. Bəs yaxşı, onda biz bunu nə gəldik, böldük ki, əməli ağıl, nəzəri ağıl. Bunun mənası nədən ibarətdir? İndi burada da qeyd olunur ki, burada ağıl deyəndə ağlın iki hissəyə bölünməsi mənasında deyil. Bəs nədir? Burada hər bir insanın bilirik ki, bir ağlı var. Bəs burada nədir? Burada ağıl dərk etmə baxımından iki hissəyə bölünür. Ağıl nə isə dərk edir. O dərk etməni iki hissəyə bölünür. Ağıl bir növ belə deyək, bir dənə ağıl, yeganə vahid bir dənə ağıl hansı məsələləri iki növ dərk edə bilir. Dərk etmədə dərk olunan şey iki cür ola bilir. Nəinki ağlın özü iki hissəyə bölünür. Dərk olunan bir şey iki hissəyə bölünə bilir. Ağıl sadəcə neyir? Bir şeyi dərk edir, fəhm eləyir, anlayır, başa düşür. Ağlın işi budur, bir dənə ağıldır. Ağıl dərk edir ki, məsələn, bunu bilməliyik. Bilməyimiz yəni bunun yaxşıdır. Məsələn, tutaq ki, ağıl deyir ki, bunu bilməliyik ki, bu paradoksu bilməliyik. Bilməyimiz yaxşıdır ki, paradoks qeyri-mümkündür. Və yaxud da həmçinin bunu etməliyik. Ağıl deyir ki, bunu etmək yaxşıdır. Məsələn, ədalətli olmaq. Və burada əslində ağıl bölünmür. Ağılda bir ayrılıq baş vermir. Əslində burada ağıl dərk edir. Dərk etdiyi, yəni dərk etdiyi bir şeyi iki yerə bölünür. Yəni iki formada dərk edir. Dərk olunan şeyi iki hissəyə bölünür. Necə deyim? Dərk olunan şey, dərk olunan nəslə iki növ ola bilir. Bəzi də nəslələr də var ki, onlar nəzəri olan nəslələrdir ki, ağıl onu dərk eləyir. Bəzi nəslələr də var ki, onlar əməli olan nəslələrdir ki, ağıl onu dərk eləyir. Sadəcə burada dərk olunan şeyin özü iki hissəyə bölünür. Ağıldan söhbət getmir. Bu da dostlar bizim ağıl barəsində idi. Gələn dərsdə biz artıq dediyimiz kimi bəzi məsələlər arasında
münaqişələr var bu barədə. Yaxşı işi ağıl dərk, bir işin ədalətli olmaq yaxşı işdir. Məsələn, bunu ağıl dərk eləyir. Zülm etmək pis işdir. Bunu ağıl dərk eləyir. Hansısa bir işin yaxşı, pis olmasını, zaten bu iş pisdir, yaxşıdır. O işin zatında yaxşı və pislik var, yoxsa bunu ağıl gedir, dərk eləyir, ağıl özü dərk eləyir, yoxsa bizə şəriət, misal üçün İslam dini gəlib deyir deyə biz bunu qəbul eləyirik. Məsələn üçün bəziləri deyə bilər ki, tutaq ki, Peyğəmbərə Allah əgər götürüb cəhənnəm atsa, biz ona pis iş deyənmərik. Halbuki bizə pis işdir. Ağlımız bunu dərk edir ki, bu qəbihdir, pis işdir, zülümdür. O niyə elədik cəhənnəmdə? Yox. Sən bunu eləməzsən, bunu biz təyin eləmirik. Bizim ağlımız yaxşı pisi təyin eləyə bilməz. Şəriət deyir deyə biz onu təyin eləyirik. Şəriət əgər Peyğəmbər cəhənnəmə atırsa, deməli o yaxşı işdir. Artıq ağıl və pis, ağıl belə deyək, pislə yaxşını ayırt edə bilmir ki, bu barədə geniş bəhsimizi indi mən xülasə dedim, ola bilər bəzi məqamları çatdırmadım. Gələn dəfə bunu geniş danışacağıq. Dərsimiz dostlar, bura qədər ümid edirəm fikrimi izah eləyə bildim. Sağ olun, salamat qalın.